Sərdar bəy, İranda son günlər gərginlik yaşanır. Ümumiyyətlə, informasiya qıtlığı yarandığına görə tam olaraq məlumat toplamaq çətin olur Azərbaycanda. Sizcə, yəni sizə çatan məlumatlara görə, əslində İranda nə baş verir? İranda baş verən hadisələr proqnozlaşdıran hadisələrdir. Bir tərəfdən Amerika İranı blokadaya alıb. Blokada şəraitində təbii ki, İran hökuməti xalqın sosial-iqtisadi tələbatını lazımi sədədə ödəyə bilmir. Digər tərəfdən ölkədəki sosial bir çox əyintilər var, korrupsiya və s. bu da vətəndaşların ağır sosial-iqtisadi vəziyyətinə gəlib çıxar. Digər tərəfdən son 10 ilin təcrübəsi göstərir ki, bəzi güclər İslam ölkələrinin destabilizasiya məruz qoyması istiqamətində bəlli bir siyasət həyata keçirir. Məsələn, Ərəb baharında biz gördük ki, bir-birinin arxasında bir çox müsəlman ölkələri qeyri-stabil ərazilərə keçdi və bu dövlətlər dağıldı, cəmiyyətlər dağıldı, çox nəhəng sosial-iqtisadi problemlər meydana çıxdı. Və məntiq olaraq bu hadisələrdən çıxış edəsək, görsənən budur ki, həmin gücdə bu hadisəni İran və Türkiyəyə siyarət elətdirməsi və beləliklə də uzun illərdə Əfqanistan və Pakistanda olan destabilizasiya və yaxın şərqdə olan destabilizasiya birləşir və dünyanın müəyyən bir nəhəng bir hissəsində qeyri-stabil nəhəng bir zona əmələ gəlir. Bu da qlobal iqtisadi böhranın belə deyək də ağır siyasi nəticələrini mütəmadi olaraq bu bölgələrə istiqamətləndirməyə imkan verir və həmin ölkələrdə özləri qlobal iqtisadi böhranın mənfəət götürməyə başlayırlar. İndiki İranda baş verən hadisələrin arxasında duran bundan ibarətdir. Təbii ki, burada Amerikanın və yahudilərin İranda baş verən hadisələrə müdaxiləsi əslində baxsan İrandakı hadisələrin mahiyyətini deformasiya edir. Orada doğrudan da əhalinin ruhani də etiraf elədi ki, ağır sosial iqtisadi şərtdə yaşayırlar, çox böyük ehtiyacları var. Amma Amerikanın tutaq ki, İrana dəstək verməsi, özdə bu şəkildə rejimin cinayətkar adlandırıb dəstək verməsi faktiki olaraq daxili işlərə qarışmalı və hər bir ölkənin də öz daxili işlərinə qarışmağa başqa dövlətlərin izin verməməsi və başqa dövlətlərin əlində alətə çevrilən qüvvələrə də qarşı istənilən gücdən istifadə etmək hüququ verir. Ona görə də indiki halda bu ədalətli olaraq küçəyə çıxan insanların rejim tərəfindən kütləvi belə deyək, repressiya məruz qalmasına zəmin hazırlayır bu Amerikanın yanaşması. Mənə elə gəlir ki, İranda baş verən hadisələr İranın daxili işidir. İslam Respublikası olduğuna görə burada təkcənə narazı kütlələr küçəyə çıxmamalıdır. Mən gözləyirdim ki, Xameyni və Ruhani də etirazçıların qabağına çıxsın. Çünki Quran-ı Kərimdə Allah Teala deyir ki, zülmün qarşısında poladdan səhv çəkin. Əgər doğrudan da bir ölkədə korrupsiya qiymətlərin aşağı düşməsi, ölkə əhalisinin sosial-iqtisadi vəziyyətini ağırlaşdırıbsa, bu zülm yaradıbsa, din xadimləri birinci növbədə bunun qarşısına çıxmaq, necə ki, İran şahının zülmünə qarşı din xadimləri çıxdı. Bugün də öz rejimlərinin yaratdığı zülmə qarşı özlərinin çıxması vacibdir. Bu baxımdan mənə elə gəlir ki, İranın din xadimlərini tutduğu mövqeyi də düzgün anlamaq mümkün deyil. Bu, Qurana zidd bir mövqedir və İslam Respublikasında vətəndaşların zülmə qarşı küçələrə çıxmasını repressiyalar yolu ilə dəf eləmənin özü düzgün deyil. Amma təbii ki, xarici dövlətlərin də bura müdaxiləsinə yol verilməməlidir. Bu məsələnin bizim üçün olduqca böyük əhəmiyyəti var. Bizim İranla çox böyük sərhədimiz var, İranla çox böyük iqtisadi əlaqələrimiz var və İranda 30 milyondan çox türk yaşayır. Belə bir şərtlərdə İranda baş verən istənilən destabilizasiya Azərbaycan cəmiyyətində və dövlətində çox ağır fəsadlar gətirib çıxara bilər. Ona görə də istər Türkiyə, istər Azərbaycan İranda hadisələrin dinc məcəzdə inkişaf etməsinə və İrandakı proseslərin xarici qüvvələrin hər hansı bir yerdə müdaxiləsinə imkan verməyən bir şəkildə inkişaf etməsinə çalışmalıdırlar. Regional müsəlman dövlətlər, Türkiyə və İran, demək olar ki, öncə Türkiyədə baş verən, qərbin təsirində baş verən terrorlar və mitinglər, indi isə İranda baş verən bu hadisələr. Necə düşünürsünüz? Növbədə Azərbaycandır mı? Azərbaycan mən düşündüyümə görə qərbin hədəfi ola bilməz. Çünki Azərbaycanda qərbin çox böyük strateji layihələrə həyata keçirilib. Transnasional layihələr, bu qaz və neft kəmərləri Azərbaycandan keçməsi ilə bağlı. İkincisi, Azərbaycan qərbindən şərq arasında çox ciddi bir plastarmdır. Yəni, Azərbaycan o qədər qiymətli bir tutaq ki, beynəlxalq qlobal siyasətdə əhəmiyyətə malikdir ki, Azərbaycan dağılması, elə onu dağıtmaq istəyən qüvvələrin öz maraqlarına ziddir. Hətta baxın, bu yaxınlarda İsrail hökumətinə dedilər ki, siz ermənilərin soyqırımını tanıyın. Onlar dedilər ki, biz Azərbaycana görə Ermənistanın soyqırımını tanıya bilməyik, çünki Azərbaycan bundan inciyə bilər. Yəni, hətta
İranı dağıtmaq istəyən İsrail, yaxın şərqi dağıtmaq istəyən İsrail belə Azərbaycan dağılması yox, Azərbaycanın incik qalmasından belə narahatdır. Yəni bu onu göstərir ki, Azərbaycan sadəcə olaraq onların öz maraqlarına görə o dağıdılma hədəfləri olan ölkələrdən biri deyil və ola da bilməz. İranda baş verən mitinglərdə Azərbaycanlıların məskunlaşdığı şəhərlərdə demək olar ki, əhali ayağa qalxmadı. Eyni zamanda Azərbaycanın siyasi partiyanın liderləri və siyasətçiləri də bu məsələlərə münasibət bildirmədi. Sizcə buna səbəb nədir? Ümumiyyətlə, Azərbaycan türkləri, İrandakı Azərbaycan türklərində çox gizli, güclü bir genetik qan yaddaşı var. Onlar həddən artıq inqilabıdırlar, onlar həddən artıq döyüşəndirlər, amma onlar heç vaxt xarici güclərlə əməkdaşlıq eləməyiblər. Və İran tarixi də göstərir ki, İranın bu gündə mövcud olmasının yeganə səbəbi orada yaşayan böyük çoxunluğun xarici güclərdən hər hansı bir dəstək almaması və yaxud da xarici dövlətlərin İrana qarşı irəli sürdüyü proseslərdə iştirak etməməsi olub. İndi də orada yaşayan türklər aydın şəkildə görür ki, burada İsrailin və Amerikanın müdaxiləsi var, müdaxiləsi ola bilər. Ona görə də istəmirlər ki, apardıqları mübarizə başqa xalqların, başqa dövlətlərin maraqlarına xidmət etsin və tamamilə düzgün mövqədədirlər. Çünki Azərbaycanlıların orada qalxması, Azərbaycanlı kimi qalxması, həm də bu məsələnin sosial-iqtisadi müstəvidən milli müstəviyə gətirməsindən çıxarıb gətirib çıxara bilər. Bu da İranda hansısa bir milli münaqişənin baş verməsinə səbəb olur. Mən elə gəlir ki, Azərbaycan türklərinin tutduğu mövqə düzdür. Azərbaycanın da, bizim Şimali Azərbaycanda dövlət maraqlarına, Türkiyənin də maraqlarına, elə Azərbaycan orada yaşayan Azərbaycan türklərinin də maraqlarına uyğundur. Mən bunu alqışlayıram. Teşekkür ederim.